Azərbaycan Rusiya liderlərinin və Ermənistanın baş nazirinin Moskva görüşündən sonra tərəflər arasında imzalanan üçtərəfli bəyanat regionda nəqliyyat əlaqələrinin bərpası, üçtərəfli işçi qrupunun yaradılması istiqamətində yol xəritəsi rolunu oynayacaq. 2020-ci il 10 noyabrda üçtərəfli bəyanatın 9-cu bəndində yer alan müddəyə əsasən bölgədə yeni nəqliyyat kommunikasiyaları qurulacaq, yüklər hər iki istiqamətdə maneəsiz daşınacaq. Ermənistan ərazisindən keçməklə Naxçıvana gedən dəhliz özündə iki komponenti birləşdirir: dəmir yolu və yol nəqliyyatı. Horadiz Ağbənd istiqamətində yeni dəmir yolu çəkiləcək. Dəmir yolu ilə yüklər Horadizə, oradan da avtomobillərlə Naxçıvana və Türkiyəyə çatdırılacaq. Layihə Naxçıvanın blokadadan çıxması və iqtisadiyyatının güclənməsi, həmçinin qardaş ölkə ilə Azərbaycanın imkanlarının daha da genişlənməsinə gətirib çıxaracaq. Azərbaycanın indiki halda Naxçıvan üzərindən Türkiyənin həm daxili bazarına, həm də ki Qara Dəniz və Aralıq dənizi limanlarına çıxış imkanları yaranır. Bu bizim belə deyək, aktivimizdə yazıla bilər. Və eyni zamanda Türkiyənin də Azərbaycan üzərindən Orta Asiya, Çin və Rusiya çıxış imkanları formalaşır. Kommunikasiyalar açılacağı təqdirdə Azərbaycan ixracı bütövlükdə 1,2 milyard manat artacaq. Bu Azərbaycanın qeyri-neft ümumi daxili məhsulunun artımına 2% əlavə təsir göstərəcək. Xüsusən də ki, emal sənayesində deməli 3%-lik artımı biz proqnozlaşdırırıq. Ümumi tarazlıq modeli əsasında hesablamalarımız onu göstərir ki, Qarabağın Azərbaycan iqtisadiyyatına reinteqrasiyası, yenidən inteqrasiyası nəticəsində ilk dövrdə deməli kənd təsərrüfatında təsir 10%-in üzərində olacaq. Emal sənayesində, turizmdə təsir təxminən 5%-in ətrafında olacaqdır. Digər sahələrdə 1,4%-lik təsir olacaq. Bildirildi ki, bu layihə kasıb, səfalət içində yaşayan, İndiyə qədər bütün iqtisadi layihələrdən geridə qalan Ermənistan üçün də böyük perspektivlər vəd edir. Təbii ki, rəsmi İrəvan növbəti dəfə yeni iddialar irəli sürmədən şansını dəyərləndirə bilsə. Ermənistanın kommunikasiyalarının açılmasında ilk üstünlüyü ondan ibarət olacaq ki, Ermənistan Azərbaycanın üzərindən deməli Rusiya bazarına çıxış imkanları əldə edəcək. Hətta İran körfəzinə çıxmaq, Hind okeanına çıxmaq imkanlarına malikdir ki, bunu Azərbaycanın üzərindən etmək imkanları var. Və əks istiqamətdə, deməli, Türkiyə istiqamətində də onu qeyd etmək istəyirəm ki, xüsusən də gələcəkdə Ermənistanın dəmir yolu xəttlərindən, əgər Ermənistan bütün əlbəttə özünü rasional apararsa, inteqrasiya proseslərinə qoşularsa, belə bir imkan yaradılacaq, Gümrük-Qars xəttinin çəkilməsi də mümkündür. Yenə deyirəm, bu Ermənistanın özünü nə qədər rasional aparmasından asılıdır. Bu Ermənistanı artıq Türkiyə bazarına və eyni zamanda Türkiyənin üzərindən Aralıq dənizi hövzəsinə və Qara dəniz limanlarına çıxmaq imkanları yaradır. Və gördüyünüz kimi Ermənistanın burada imkanları, yəni ki, daha doğrusu şansları böyükdür və bizim qravitasiya modelləri göstərir ki, ilk dövrdə əgər kommunikasiyalar açılarsa, Türkiyənin payı indiki Ermənistanın ticarət dövriyyəsində 3%-dən 13% artacaq, Azərbaycanın payı deməli 0-dan 1%-ə qədər qalxa bilər. Mən düşünmürəm ki, Ermənistanın başqa yolu var kommunikasiyalardan qoşulmaqdan və ona görə də Ermənistan bu kommunikasiyalara qoşulmağa məhkumdur. 2020-ci il noyabrın 10-da üçtərəfli müqavilə imzalanarkən dövlət başçısı yeni nəqliyyat kommunikasiyalarının qurulmasına dair bəndi bəyanata əlavə etməklə regionun yeni geosiyasi xəritəsini cızdı. Bundan da təkcə Azərbaycan və bəyanatda imzası olan ölkələr deyil, Avrasiyadakı güc mərkəzləri də faydalanacaq.